Fəal siyasi fəal Ramin Hacının haqqında xəbər var. Həbsdə də Ramin Hacı bilirsiniz əziz tamaşaçılar, səhhəti pisləşdi. 25 kilo həbsdə çəki itirib. Hazırda penitensial xidmətin bir saylı Bakı sintoq təcridxanasında saxlanılan Azərbaycan Avropa hərəkatının sədri Ramin Hacının səhhətində ciddi problemlər yaranıb. Bu barədə qaynar infoya ictimai fəalın anası Hürri Haciyeva məlumat verir. Oğlumla təcridxanada görüşəndə Raminin anası olaraq onu tanıya bilmədim. Ramin o qədər arıqlayıb ki, səhhətində ciddi problemlərin olduğu, təcili müayinə və müalicəyə ehtiyacı olduğu aşkar görünməkdədir. Təxminən 25 kq çəki itirən Ramin bildirir ki, xroniki halsızlıq, tez-tez başgicəllənməsi kimi hallar getdikcə intensivləşir. Bundan başqa Raminin gözündə olan zəiflik də da artır və artıq görməmə halına çatmaqdadır. Belində olan ağrılarla bağlı saxlandığın 6 aylıcılıq cəza çəkmə müəssisəsində və Bakı İstirahət Təcrübəxanasında etdiyi müraciəti əsasən qrija olma ehtimalı irəli sürülüb, ancaq hər hansı müalicə təyin edilməyib. <coughs> Sürətlə çəki itirməsinin səbəbləri barədə isə həkimlərin hər hansı konkret fikri yoxdur. Ramin qısa müddət ərzində belə arıqlamasının başgicəllənmə və halsızlığın bilmədiyi ciddi xəstəliklə əlaqədar olduğu qənaətindədir. Bunların bunun yoxlanması Müayinəsi və müalicəsi zəruri olduğu halda əməliyyatı isə saxlanıldığı müəssisədə mümkün deyil, Rurxanım bildirib. Ramin Hazırın anası onu da bildirib ki, Ramin Hazırın müayinə və müalicə olunmazsa səhhəti daha da pisləşəcək. Məsələ ilə bağlı penitensial xidmətinin rəisi, ədliyyə generalleytenantı Ceyhun Həsənovdur yazılı müraciət ünvanlayıb xahiş etmişəm. Raminin penitensial xidmətin müraciə müəssisəsinə köçürülməsi barədə müvafiq göstəriş verməsini xahiş etmişəm. Deyilirik ki, Ramin Hacılı qanunsuz miqrasiya miqrasiyada iqtiam olunur. Ramin Hacılı və bir qrup şəxs Cinayət Məcəlləsinin 178.3.1 mütəşəkkil dəstə tərkibində dələlədüzlüyü maddəsi ilə təqsirləndirilərək istintaqa cəlb olunublar. Sonradan digər şəxslər azad buraxılsa da, Ramin Hacılı işi ayrıca icraata verilib. Ramin Hacılı ilə təxminən tanış amizdımışam. Bir neçə dəfə üzü ilə danışmışam. Ramin Hacılı bu işdə Çox müəmmalı bir işdir. <coughs> Buraxılıb, sonra bir də həbs olunub. Yəni Ramin Hacının bu işdə bütün zərərləri ödədiyi çox cüzi miqdarda zərərin qaldığı haqqında da deyib, amma işin mahiyyətində biraz siyasi məqamlar da var. Ramin Hacırı zamanında Əli Həsənov və Ramiz Mehdiyevin onu necə prezident administrasiyasına çağırdıqlarını, ona tapşırıq vermək istədiklərini Onun onlara isleməsi üçün Əli Həsanov tərəfindən ciddi təzyiqlə üzləşdiyini və Əli Həsanovun sifarişi ilə həbs olunduğunu söyləmişdi. Qural TV-yə də müsahibə vermişdi. Bir neçə il əvvəl məhəmm yaxındadır və demədikləri də vardı. Yenə həbs olunub tezliklə azadlığa çıxmasını arzuluyuram və təbii ki, Ramin Hacılı həbsxanada ciddi və faydalı effektiv müalicə alma hüququna malikdir. Penitensiya xidmətinin rəhbərliyi bu məsələni həll etməlidir. Gerekirsə kənardan həkimlər gətirilməlidir. Ramin hazır yoxlanmalıdır. Onun bir dərdi, bir problemi varsa müalicə müəssəsinə köçürülməlidir. Daha ciddi isə məsələ kənar ə, ə, xəstəxanalarda, özəl xəstəxanalarda müalicəsini və gerekirsə əməliyyatını təmin etməlidir. Siz adam tutubsuz öldürmək üçün deyil hər halda. Adam necə həbs olunubsa eləcə də sağ-salamat cəmiyyətə və ailəsinə qovuşmalıdır.